YouTube kanalımın değerli izleyicileri, hoş gördük her birinizi. Sabunçu rayonunun Sabalan qəsəbəsində Qopçalı çok güzel həyət evi satışa çıxıb. Gördüğünüz bu həyət evidir. 4 çotda inşa olunub. 3 otaqdan ibarətdir. Kürsülü qoşadaşla dikilib. Böyük həyəti var. Həyətində bir setka da inşa olunub. Məktəbə yaxın ərazidə yerləşir. Evin hər bir tərəfinə keçmək mümkündür. Evlə hasar arasında ara məsafəsi saxlanılıb. Qazı suyu işıq çəkilib və daimidir. Qiyməti 88 min manatdır. Real alıcılara indirim olunacaq. Sənət torpağın kupçasıdır, evi kupça almaq olur. Onu da qeyd edim ki, dəyərli izləyicilər, kürsülü qoşadaşla dikilib. Daxil oluruq evə. Aboy vurulub, kombi istilik sistemi xətti çəkilib. Evə daxil olarkən sağ tərəfdə mətbəx yerləşir. Mətbəxin ölçüsü 4'ün 3'ədir. Dəhlizi genişdir. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 6'nın 4.5'dir. Ev 11'in 11'e tikilib. Sandal qovşağı da genişdir. Yataq otaqları həm geniş, həm də işıqlıdır. Bu yataq otağı 5'in 3.5'dir. Videonun aşağı hissəsində əlaqə nömrələri qeyd olunub, əlaqə sanınız olsa, zəhmət olmasa əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün minnətdaram.